44 gün. Mən Atışın İdarətmə Məntəqəsinin mühafizəsində olmuşam və KMP mühafizəsində. Və ən çətin vəziyyətimiz düşmənin kəşfiyyatçısının bizi tərəfə keçməsiydi. Orada qızılın bir vəziyyət yarandı. Atışın İdarətmə Məntəqəsi elə bir yer idi ki, atışın, müharibənin demək olar ki, ürəyi oradaydı. Çünki bütün artilleriyanın atışın idarə etməsi oradaydı. Və bir kəşfiyyatçı ora daxil oldu da bütün müharibə dayana bilərdi. Və biz onun qarşısını aldıq. Düşmən kəşfiyyatçıları nə qədər çalışsa da biz onların qarşısını almağı bacardıq. Və onları bizim mövqelərimizdən qovduq. Unudulmayan 44 gün.